pəncərəsi böyük olan evlər alırıq. Amma nədən 3 qatlı pərdə sistemi ilə örtürük onu. Bu uşaqlıq travmalarından sonra məncə təmirdə yaranan travmalar ikinci yerə çıxmalıdır. Çünki adamlar var idi ki, yuxarı mərtəbəsində neçə dənə yataq otağı var sayını bilmir. Şimal və ya da cənub istiqamətə baxan hər hansı bir yeni tikili alırıqsa, faktiki olaraq özümüzü düçar edib belə deyim. Xəstəliklərdən faktik. Hər kəs həyatında bir dəfə təmir eləyir ən azından bir dənə mənzili olur. Mənzili də təmirə başlamamışdan öncə onun bölgüləndirmə şəkli o qədər önəmlidir. Ona görə 100 kvadratdan 110 kvadrat çıxartmaq olur. Lazım olmayan adamlara və ya qeyri-professionallara bölgü veriləndə elə bilin ki, siz pulunuzu atırsınız zibilliyə. Bölgüləndirməni ilə aparmaq lazımdır ki, həqiqətən də orada mütəxəssis iştirak eləsin. Çünki o anda bəlkə də siz onun dəyərini hiss etmirsiniz, amma yaşayanda mütləq şəkildə hiss edəcəksiniz. Vüsalə Həziyeva 1983-cü ildə Füzuli rayonunda anadan olub. Orta təhsilini 192 saylı tam orta məktəbdə almışdır. Azərbaycan Texniki Universitetində təhsilini davam etdirərək bakalavr və magistr pillələrini fərqlənmə diplomu ilə bitirmişdir. Peşəkar fəaliyyəti mühəndis dizayner sahəsindədir. Eyni zamanda dizayn və memarlıq sahələrində çalışır. Hobbiləri arasında psixologiya və spirituallıq da yer alır. Bu sahələr onun şəxsi inkişafına töhfə verən əsas maraq dairələrindəndir. Hal-hazırda Feng Shui fəlsəfəsi ilə ev, mənzil və ofislərin tikintisi, təmiri və dizaynı ilə məşğuldur. Ailəlidir, 2 övladı var. Peşəkar video və podkast çəkilişlərinizi ən son avadanlıqlarla təmin olunmuş Biznesgar komandasına həvalə edə bilərsiniz. Həmçinin çəkiliş üçün otaq və səs avadanlıqları, kamera və işıq aksesuarlarının icarəsi mümkündür. Vüsalə xanım, salam, xoş gəlmisiniz. Salam Fuad bəy, xoş gününüzə gələk. Vüsalə xanım, biz sizlə uzun müddət bir-birimizi tanıyırıq. Yəni sizin də çox gözəl işləriniz var. Əslində belə deyim də, bu evlərin dizaynıdır, gördüyünüz işləri görəndə mən hətta o rənglərin seçilməsi mənim çox xoşuma gəldi. Bu siz həm də ki individual yanaşmanız mən çox sevirdim o işlərdə sizin. Mən biraz ev təmirindən əvvəl ümumiyyətlə insanları daha çox maraqlandıran mövzu o ev təmirindən əvvəl evin alınmasıdır. Hal-hazırda ölkədə 2 formada da, yəni əgər mənzil almaq istəyirsənsə, ya köhnə tikili, ya da təzə tikili də ala bilərsən. Bəli. Sizcə hansını da almaq daha düzgündür indiki halda? Nəzərə alsaq ki, köhnə tikililərin istifadə müddəti bir müddətdən sonra bitəcək. Çünki binaların hamısının özünün istifadə müddəti var. Ona görə yeni tikilidən alınması daha məqsədə uyğundur, daha yaxşı olardı. Amma təzə tikilidən də alanda müəyyən nüanslar var ki, onlara mütləq şəkildə diqqət olunmalıdır. Bunlardan ən qloballarından biri də ümumiyyətlə, yəni insan sayına görə bölgüləndirmə doğru həyata keçirilməlidir. Bəzən bölgüləndirmə binanın özünün arxitekturunu, qaydalarına uyğun olaraq tikilir, düzdür, amma orada bəzən itkilər gedir. Holda daha çox itki olur, çamaşırxanaya və yaxud da ki, sanuzellərə çox böyük ərazi ayrılır və ya mətbəxə böyük ərazi ayrılır. Hansı ki, orada az müddət, az vaxt keçirdirsən, o itkiləri nəzərə alaraqdan yaxşı olar ki, ümumiyyətlə mənzil alınanda memar məsləhətindən istifadə olunsun. Baxın, belə bir situasiyalar olur da, mən gedirəm, baxıram, məsəl üçün də, dostlar da deyir ki, mən 100 kvadrat mənzil almışam. Gedirəm, baxıram, bunun 100 kvadratı heç mənim, məsələn, mən də köhnə tikildə yaşayıram. Yəni, heç ona yaxın gəlmir, yəni bizim kvadraturaya yaxın gəlmir də. Bu nədir də, yəni burada aldadırlar kimisə, yoxsa nəsə başqa məsələlər var? Aldadırlar. Bu necə baş verir? Mən sizə deyim. Çünki Kupçanın özündə, yəni hansı ki, yaşayış üçün nəzərdə tutulmuş, yaşadığımız ərazi üçün nəzərdə tutulmuş sənəddir. O sənəddə qeyd olunmalıdır, tutaq ki, yaşayış ərazisi. Hal-hazırda biz nə qədər ərazidən istifadə ediriksə, ya o göstərilməlidir. Bir də var divarlar, şaxtalar, eyvanlar daxil olunduğu üçün hal-hazırdakı vəziyyətdə, ya bu birbaşa, yəni belə deyək də, insanların cibinə girməkdir. Çünki faktiki yaşayış ərazisi istifadə olunan zona ilə Kupça verilmir.
Bura daxil olunur divarlar, bura daxil olur şaxtalar, bura daxil eləyirlər eyvanları. Ona görə əvvəlin kvadraturası ilə, əvvəlin köhnə binaların kvadraturası ilə, yəni istifadə olunan ərazisi ilə indiki üst-üstə düşmür. Səbəb əslində budur. Bir dostumuz var, onlarda bax o 150 kvadrat götürmüşdü. Mən artıq baxdım ki, hə, okey, 150 kvadratda nəsə eləmək olar. Orada bir indi yaxşı bir memar dizayner olsa, orada nəsə bir şey düzəldə bilər orada. Amma faktiki olaraq yəni qiymətlər yəni kifayət qədər çoxdur. Yəni hər adam da özünə o böyük kvadratura ala bilmir və faktiki olaraq orada bilirsiniz necədir? Həm də çox itki olur. İtkidən də əlavə otaqlar belə uzunsov nəsə bir şeyə oxşuyur. Belə çox rahat deyil də, belə deyim də, yəni qısaca desək. Birinci funksionallıq nəzərə alınmalıdır. Yəni sən orada necə yaşayacaqsan? Sən orada necə hərəkət eləyəcəksən? Ya bu nəzərə alınmalıdır. Lazım olmayan adamlara və ya qeyri-professionallara bölgü veriləndə elə bilin ki, siz pulunuzu atırsınız zibilliyə. Niyə? Çünki siz onun hər kvadraturasına görə məbləğ ödəmisiniz. Və o məbləğin qarşılığında siz orada bir funksionallıq almalısınız. Ala bilmədiyiniz tədbirdə siz orada yaşamağınız get-gedə çətinləşir. Əslində izah eləmək olmur ki, niyə çətinləşir? Onun tutaq ki, baxır görüntüsünü bir açıq rənglərdən və ya tünd rənglərdən istifadə etdilərə, ortalığa bir şey çıxarıldı. Amma oranın istifadəsi, yararlılığı var da, funksionallıq deyilir ona. O zəif olanda bir müddətdən sonra o ev sizin üçün belə deyək də özünüzdən asılı olmadan orada qalmaq istəmirsiniz. Bir də mən bir məsələni bax deyim sizə, premium segmenti demirəm, premium segmentdə elədir ki, yəni orada okey, bəzi siz dediyiniz məsələlər nəzərə alınır, amma hətta orada da bəzi nüanslar var, deyəm. Amma digər məsəl üçün segmentlərə yaxınlaşanda görürsən nəsə o deyil. Mən indiyənə kimi bax mən sizə deyim ki, ən xoşuma gələn layihələrdən biri, yəni vurulduğum layihələrdən biridir də, yəni o bu Renesans Plazanın layihələridir, hansı ki Yasamalda yerləşirdi. Hətta onun o çirtojlarına baxırdım, yəni mən heyran olurdum da necə düzgün bölgüləndirmə aparıblar. Yoxsa bəzi bizim dostumuz ilə getmişik, yəni xolu az qalır otaqlardan böyük olsun. Yəni mən xolda nə edəcəm o boyda xol mənə niyə verirsiniz ki? Elə kvadrat var ki, məsələn bizdə Ağşəhərdə bir otaqlı mənzil işləmişdik. 34 kvadrat idi. 34 kvadratın içində həm yataq var idi, həm barlı stol var idi, həm mətbəxi var idi, həm çamaşırxanası, həm də sanuzel var idi. İndi siz düşünün ki, bir də bunun ta ki 34 kvadrat digər mənzillərdə demək olar ki, mətbəxin ərazisidir. Amma bir otağı bütünlüklə. Məsələ burada bölgüləndirmənin doğru həyata keçirilməsidir. Bir də baxırıq ki, tutaq ki, bəzən elə memarlıq layihələr verilir ki, oradakı o pərdələr deyirlər də, dağıdıla bilməyən divarların istiqaməti elə qoyulur ki, məcbur olursan o nazik, uzun koridorların alınması. Ona görə deyirəm ki, kvadraturaya baxırıq da, tutaq ki, mənzildə insan sayına görə o kvadrat elə alınmalıdır. Amma bunlara kim əməl eləyir? Kim ondan, ki, hamı öz büdcəsinə baxır, normaldır. Baxır büdcəsinə, hə, bu mənə yetərlidirsə alır. Amma orada nə qədər itkiyə getdiyini çox nadir adam hesablayır. Ki, orada nə qədər itkiyə verdi. Məsələn, holda. Amma o axı bilmir axı. Sadə insan belə baxanda mən özüm götürürəm. Mən yəni götürüb alacağam da. Mən nə bilim orada mən bilmirəm axı orada sütun hardadır. O bizə mişatçılıq eləyir, sonra nəsə bir düzəldə bilməyəcək nəsə bir şey. O belə bir şey yaranır. İndi belə deyim də, indi hər adam da hər dəqiqə yanında belə deyim də memarı götürüb gedə bilmirsən ki, gəl bax buna. Gör necədir. Əslində bizim yanaşmağımız problemdir bu sahə üzrə. Dizaynerlərdir. Düzdür, onun hər iki tərəf üçün qarşılıqlı bir belə deyək də günahlandırma səbəbi var. Amma peşəkara müraciət olunmalıdır. Çünki hər kəs həyatında bir dəfə təmir eləyir ən azı, ən azından bir dənə mənzili olur. O mənzili də qeyri-peşəkarın əlinə verəndə siz düşünün ki, həqiqətən deyirəm, o təmir prosesindən cana yığılmış insanlar var. O təmirə nəzarəti ki, doğru adama vermirlər, o andakı o stresi, o anda yaranan o əsəbi heç bir şey qarşılığını ödəmir. Anlayıram, hə, bəzən ona pul çatdırmaq olmur, amma onun qarşılığını bir şəkildə kompensasiya eləmək lazımdır və ya bölgüləndirməni ilə aparmaq lazımdır ki, həqiqətən də orada mütəxəssis iştirak eləsin. Çünki o anda bəlkə də siz onun dəyərini hiss etmirsiniz, amma yaşayanda mütləq şəkildə hiss edəcəksiniz. Bu indi xalq arasında bu novostroyka dedikləri yeni tikililərdə bir dənə qəribə bir xüsusiyyətlər də var son vaxtlar mən görürəm orada. Yəni
aşağı mərtəbələr daha ucuzdur, yuxarı mərtəbələr daha bahadır, getdikcə də bahalaşır. Axırıncı mərtəbədəki elə bir qiymət qoyulur ki, yəni yaxın durulası deyil. Yəni bu niyə belədir? Niyə yuxarı mərtəbə belə baha olmalıdır ki, qiyməti? Əslində bizdə unudulan bir məqam var. Yaşayışın keçirdiyiniz evdə, mənzildə keçirdiyiniz vaxt və orada sizin hal-hazırda həyatınızda, yəni evinizdə neçə nəfər yaşlı adam var, it saxlayırsınızmı, heyvan saxlayırsınızmı? Bunlar mənzillərin bölgüləndirməsində, yəni mərtəbələrin bölgüləndirəndə alınmasında əsas faktorlardan biridir. Bu necə baş verir? Məsələn, cavan ailələr hansı ki daha az vaxt keçirdilər mənzillərində, onlar yuxarı mərtəbədə olmalıdır. Bu memari yanaşmadır. Amma biz normalda yuxarı mərtəbələri panorama üçün alırıq, görüntü üçün alırıq. Amma yuxarıya qalxdıqca həqiqətən də havanın çirklilik səviyyəsi artır əslində. Başqa bir məsələdə fərq eləmir orada. Məsəl üçün aşağı mərtəbədən yuxarı mərtəbədə bir fərq yoxdur başqa? Yox, başqa heç bir şey yoxdur. Bir də içəridə istifadə olunan o sütunlar və pərdələr var, divarlar. Və onların sayı çox olur. Birinci mərtəbədən daha çox olur, qalın olur. Məsələn, sütun sayı əgər bir mənzil üçün 6 dənədirsə və qalınlığı deyim də onun ümumi həcmi böyükdür, nəinki yuxarıya qalxdıqca, çünki mərtəbədə azalma baş verir. Onda daha az olur, daha yaxşı belə. Yuxarıda bölgüləndirməni etmək, bəli, yuxarıda bölgüləndirməni həyata keçirmək daha rahat olur, nəinki aşağı mərtəbələrdə. Bəs yaxşı, bəs belə bir şey deyirlər ki, aşağı mərtəbələrdə ümumiyyətlə yaşamaq lazımdır. Enerji baxımından bu torpaqdan 5 mərtəbə, 6 mərtəbədən yuxarı yaşamaq əslində düzgün deyil. Belə bir yanaşma var. Mən eşitmişəm, düzdür. Yəni nə qədər doğru olduğunu bilmirəm. Amma ki insanların ki yönlənməsi ki, hamı yuxarıda yaşamaq istəyirəm, daha da yuxarıda, heç kim məni görməsin. Bunu sadəcə olaraq mən başa düşə bilmirəm. Yox, əslində torpaqlama aşağı mərtəbələrdə zaten biz o qədər də torpaqla təmasda ola bilmirik, baxmayaraq ki, birinci mərtəbədir. Amma yuxarı mərtəbələrə meyl etməyimizin səbəbi yoldan biraz daha yüksəkdə olanda səs-küy azalır deyə. Ona görə biz yuxarı mərtəbələri azalır, bəli. Yuxarıya qalxdıqca səs-küy azalır. Biz də megapolis kimi, yəni şəhərdə yaşayırıq. Bu səs-küy ümumiyyətlə kəsilmir və binaların izolyasiyasına önəm verilmir. Ona görə də həm səs-küy bizi incidir əslində. Özümüzdən asılı olmayaraq, ona görə bir növ elə bir insanlardan qaçır, maşınlardan qaçır, səs-küydən qaçır üçün avtomatik şuuraltı biz yuxarı mərtəbəni seçirik. Gizlənmək məqsədi ilə desək daha doğru olar. Amma bir dənə də başqa bir problem var orada, yeni tikililərdə. Bu divarlar çox qalın deyil. Bilmirəm, qalın deyil, yoxsa nədir? Yəni, növbəti o biri otaqda oturan və yaxud da digər mənzildə olan adamın səsini sən rahatlıqla eşidirsən. Elə bil burada yanında danışır. Bu bizim ən böyük problemlərimizdən biridir. İnanın ki, hazır mənzil alan adamlarda bu problemin həllini tapmaq mümkün deyil zaten. Çünki artıq hazır şəkildə alıb, təmirlə alıb. Amma bundan çıxış yolu ən azından heç təmir olunmamış mənzil alanda bunlara az-çox riayət eləmək olur. Amma istəyir binanın çöl fasadındakı izolyasiya, səs izolyasiyası istəyir. Daxili bölgüləndirmədəki olan izolyasiya həqiqətən insanlar üçün, yəni biz çöldən gəlirik evə dincəlməyə. Bu diskomfort yaradır. Kənardan gələn səslər, bu bizim özümüzdən asılı deyil. Bilirsiniz biz nə vaxt hiss eləyirik? Şəhərdən biraz kənara çıxın. Şəhərdən kənara çıxan kimi bizim nə qədər gün ərzində, nə qədər səs-küyə məruz qaldığımızı avtomatik hiss eləyirik. Hətta bağ evinə gedəndə də hiss olunur. Bağ evinə belə, hələ şəhərdən çıxmır da birazca kənarlaşanda o bina evində sakitçilik sanki. Bina evinin də hər tərəfindən demək olar ki, 4 bir tərəfindən, minimal 3 tərəfindən, 2 tərəfindən yol gedir. Və o yoldan gələn səslər, kənardan gələn səslər mütləq bizi məruz qalırıq o səslərə. Yolu qoyuram elə mən bir qırağa, yəni qonşudan gələn səs avtomatik təsir ilə. Həm də ki, siz mən gedəndə görürəm də, oturmuşsan, bir dostumuz yerə gedirik, qohumlara gedirik, oturursan, sanki eşidirsən
Bölündədirlər. Həmin səndən bir yerdə oturublar. Biz əslində çox qonaqpərvər millətik. Qonşuları da nəzərə alaraq hamısına daxil edirik. Amma belə olmalı deyil təbii ki. Daxili bölgüləndirmədə, daxili divarlarda o izolyasiya qatından mütləq istifadə olunmalıdır ki, o özümüzün komfort alanımızı yarada bilək. Bunun çıxış yolları var əslində. Məsələn, təmir prosesində izolyasiya materialı istifadə olunur və məsələn, tutaq ki, yataq otaqlarında əgər hazır şəkildə alınıbsa, təmir prosesi artıq bitibsə, yataq otaqlarında taxtın baş hissəsinə və yaxud da ki, müəyyən hissələrə səs uducu panellər qoyulmalıdır. Bu həmçinin də zalda da belə olur, qonaq otağında da belə olur. Çalışır ki, nisbətən qarşısını almaq olur, amma tam şəkildə yox, təəssüf ki. Buna heç bir demək olar ki, indiki vəziyyətdə də daxili divarlara ümumiyyətlə önəm verilmir. Yenə binanın ön fasadını az-çox nəsə izolyasiya eləməyə çalışırlar. Amma daxili divarlarda bunu təmir prosesi başa çatmış mənzillərdə ümumiyyətlə yoxdur, sıfırdır. Amma onu da izolyasiya elədikcə bu da yenə bizim kvadraturaya girir. Düz deyəndə az da deyirik, amma ümumi sahəni götürəndə yenə görürsən ki, hardasa giriş olur. Bir də mən Rusiyyədə biz olanda bir dənə belə bir halla qarşılaşmışdıq. Orada deməli binada mənzili alırsansa, sən öz üzərinə öhdəlik götürürdün ki, mütləq izolyasiya eləyəcəksən. Yəni izolyasiya eləməyəcəksənsə, sənə icazə verilmir mənzil almaq ümumiyyətlə. Çox maraqlı yanaşmadır əslində. Yəni sadəcə olaraq yəni belə baxıram ki, hamı izolyasiya eləsə ola bilər ki, nəsə məsələni həll eləsin, amma kömək eləyərmi hamı eləsə? İzolyasiya qatı vacib deyil ki, nəsə bir həcmli bir şey olsun. Bunun üçün daha nazik panellər var, səs uducu panellər var. Sadəcə olaraq o təmir prosesində ona o qədər önəm verilmir. Amma sizin dediyiniz bu qonşunun etik bəli, qiymət olaraq da yüksəkdir. Qonşunun elə bil ki, hər kəs öz alanı ilə bərabər, tutduğu həcmlə bərabər o qonşuya da hörmət mənasında olunur. Məcburiyyət halını alır. Amma bizdə ona əməl olunması üçün məncə müəyyən qayda qanunlar tətbiq olunmalı. Məcburiyyət halına keçməsə, bunu bizdə könüllü şəkildə elətdirmək çətindir. Nəinki onu məcbur. Yəni könüllü çətindir. Məcburi hala salsaq bəlkə də nəsə bir şey etmək olar. Könüllü təbii ki, onu istəməyəcək. Kim ki başa düşür, əslində istəyər eləmək, amma bu təmirin dəyərində də özünü göstərəcək də. Yəni minimum bir səhv eləmirəmsə bir 10% qədər təsir eləməlidir də, yəni izolyasiya məsələsi. Bu həm məbləğə təsir eləyir, həm yerin itkisinə təsir edir deyə ona görə çox müştəri bundan razılaşmır. Amma olunmağı şərtdirmi? Şərt deyil. Məncə bunu vacib hala keçirmək lazımdır. Çünki biz özümüz də istəmədən, özümüz də hiss etmədən səsə məruz qalırıq. Yeni tikililərdə mən fikir verirəm. O belə deyək də eyvan məsələsi də biz xalq arasında balkonda, yəni həmin hissələrə ya belə uzunsov bir şey verirlər orada yenə, ya da ki təmiz elə bir şey verirlər ki, yəni o verməsələr ondan yaxşıdır. Yəni çox mənasız, istifadəsiz bir şey olur. Bir balkon deyirlər adına. Yəni bir-iki layihədə ancaq mən görmüşəm ki, Azərbaycanda bir-iki layihədə var. Çox xoşuma gəlib, sanki bir oturmaq üçün hətta yer kimi çox gözəldir ediblər. Amma digərlərində görürəm ki, yoxdur. Yəni bizə belə deyim, eyvan lazım deyil. İndiki şəraitdə bizə eyvan lazım deyil. Niyə? Çünki binaların bir-birinə tikintisi o qədər yaxındır ki, eyvandan eyvana belə deyək, yol salsaq keçib qonşu ilə salamlaşmaq olacaq. Rahat keçmək. Bu bir. İkinci, eyvanı biz kvadraturaya daxil edirik deyə satışda. Ona görə böyük həcmli eyvanlarda olan mənzillər çox da satılmır. Çünki kvadraturaya, o segmentasiya gedəndə premiumlarda gedir. Premiumlarda hardasa nisbətən balkonları, eyvanları istifadə eləmək olur. Amma ümumilikdə götürəndə eyvanlar nə üçün nəzərdə tutulub? Çıxıb hava almaq üçün, dincəlmək üçün və yaxud da ki bir seyr etmək üçün də haran seyr edəcəksiniz? Qonşunun evini. Qonşunun evləri çıxır. Yəni tikinti prosesində o qədər minuslarımız var ki bizim. Onun da cəzasını mı deyim, ya alan adamlar ödəyir. Özdə çox küllü miqdarda pulla ödəyirlər. Ruslar ona elə çox yaxın tikililər olanlara ona muraveynik deyirlər. Yəni bu
qarışqaların evləri belə yan-yana tikirlər, yəni o tiplə muravennik adlandırırlar yan-yana. Mən sizlə razıyam, elə yaxın tikmək bu təhlükəsizlik baxımından da çox təhlükəlidir də, yəni elə binaların olmağı. Çox Amma təhlükəlidir. yəni Çox təhlükəlidir. Fikir versəniz, biz ümumiyyətlə pəncərəsi böyük olan evlər alırıq, amma nədənsə həmişə ilk birinci gördüyümüz 3 qatlı pərdə sistemi ilə örtürük onu. niyə? Əslində sevirik, istəyirik olsun, amma qonşunun kənar baxışları o qədər var ki, çünki o binanın yan-yana olması o bizə diskomfort yaradır. Hansı evin hansı tikilməsində evdə fərqli. 3 qatlı pərdə istifadə eləyirlər. 3 qat atırlar o pərdəni, siz düşünün. Məsələn, evinçi görsənir. Amma belə pəncərə panoraması olsun, görüntüsü yaxşı olsun, çölü görüm, nə vaxt görürsən o çölü? Bina o qədər yaxındadır ki, sən onu çölə baxa bilmirsən axı. Bu şərtlərə biz ümumiyyətlə əməl etmirik. Nə tikintidə əməl etmirik, nə təhlükəsizlik baxımından əməl etmirik. Yəni sadəcə olaraq ev bizim üçün ümumiyyətlə müqəddəs bir yerdir. Yəni biz xalq olaraq evə yığılmağı, evdə qonaq qəbul etməyi sevən bir xalqıq. Amma o artıq bizim o məhrəm deyirlər də. Elə bir ki, məhrəm zonamıza keçiblər onlar bizim. Binalar o qədər bir-birinə yaxındır ki. Yəni həqiqətən də o evin içində özünü tək hiss eləmirsən. Pərdə çəkilməmiş normal hərəkət eləmək mümkün deyil. Peşəkar video və podkast çəkilişlərinizi ən son avadanlıqlarla təmin olunmuş Biznesgar komandasına həvalə edə bilərsiniz. Həmçinin çəkiliş üçün otaq və səs avadanlıqları, kamera və işıq aksesuarlarının icarəsi mümkündür. Evin alınması birdir, yeni tikilidə və yaxud da köhnə tikilidə. Onun təmir məsələsi başqa bir mövzudur. O düzdür, onu evə alandan sonra başlanılır fikirləşilməyə ki, necə təmir edeyim, nətər edeyim bunu təmir. O sizin əslində bir yanaşma var idi ki, o 100 kvadratlıq evi verin, onu bir 110 kvadrat eləyək, biz sizə qaytaraq. Bu necə bir yanaşmadır? Necə onu eləyə bilirsiniz də? Yəni belə daha çox eləyə bilirsiniz, həcmini artıra bilirsiniz, yoxsa evin ergonomikasını dəyişirsiniz? Evin ergonometriyasında və ya evin bölgüləndirməsində insan addımları hesablanmalıdır. Necə insan addımları? Yəni məsələn, bir mətbəxin içində bir xanım neçə dəfə addım atır. Əgər biz adi elementar bir şey deyirəm, moyka ilə, yəni qab yuyduğumuz moyka ilə qazın yerini dəyişəndə biz özümüz belə bilmədən bunu qeyri-professional şəkildə eləsək, orada xanımın bir müddətdən sonra yorulduğunu müşahidə eləyəcəyik. Çünki bu elementar bir şeydir. Əslində bizim gündəlik gördüyümüz bir işdir. Rahat olmur da. Bəli, orada addım sayı artırsa, statistik olaraq çıxarsaq görəcək ki, həmin mənzillərdə hansı ki doğru bölgüləndirmə gedilməyib, orada insanlar daha çox yorulurlar. Səbəbini bilmirlər. Səbəb əslində budur. Hədsiz dərəcədə funksionallıq qorunmadığı üçün addım sayı artır. Addım sayı artdığına görə yorğunçuluq yaranır və özümüz də bilmədən bəzən buna səbəb verə bilmirik. Deyirik ki, o mənzil bizə rahat deyil. Amma niyə rahat deyil? Axı hər şey qaydasındadır, hər şey yerində görsənir. Sənin istədiyin rənglər qoyulub, sənin istədiyin kimi bölgüləndirmə olunub. Niyə rahatlıq tapmırsan? Çünki funksionallıq gözlənilməyib. Hər bir kəs bölgüləndirmə eləyə bilər. Niyə bölgüləndirməyə bu qədər önəm verirəm? Çünki mənzilin evi tikəndə necə təməl o qədər önəmlidir. Mənzili də təmirə başlamamışdan öncə onun bölgüləndirmə şəkli o qədər önəmlidir. Ona görə 100 kvadratdan 110 kvadrat çıxartmaq olur. Və bir də məsələ var. Bax, siz deyirsiniz addımları da necə atır. Məsələn, siz necə təyin edirsiniz ki, bu necə gedir, necə atır addımları? O necə təyin olunur? Gündəlik həyat prinsipimizi nəzərə alırıq. Yəni hardan hara gedilməlidir? Bunlar elə bil ki, elə düşünün ki, masanın üstünə hər şeyi qoymuşam, yemək bişiririk. Bir də var ki, mən bu bişirəcəyimiz əşyaları qoyuram hərəsini bir tərəfdə. O sizin yəni bir yeməyi ortalığa çıxartmaq üçün bir var əlinizin altında olsun, hər şey istifadə eləyəsiniz. Bir də var ki, gedib birini oradan gətirəsiniz, birini buradan gətirəsiniz. Bu biraz insanda diskomfort yaradır da, yəni yorğunçuluğa səbəb olur. Burada da bölgüləndirmədir. Ev bölgüləndirməsi elə həyata keçirilir ki, onun gözəlliyi nəzərə alınması o qədər önəmli deyil. Nisbət bilirsiniz neçədir? 80% funksionallıq, 20% gözəllik. 50-50-yə də deyil, 60-ın 40-a da deyil. 80-in 20-yədir.
80% funksionallıq gözlənilməlidir. Rahatlıq gözlənilməlidir. O 20% cəmi sən orada gözəllik axtara bilərsən. Amma indi necədir? Onlar yerin dəyişiblər. Ona görə də mənzillərdə 100 kvadratı eləyirik 50 kvadrat. Bir arada həm də evə girsən elə bil boşluq hiss edirsən, huzuru yoxdur evin. Evə girən kimi o bölgüləndirmə doğru deyilsə, ora aid olmadığını hiss eləyir insan. Burada nəsə çatmır. Çatmır. Hə, onu adını qoya bilmədiyin bir o nəsə çatmır söhbəti olur orada. Razıyam, mən onunla qarşılaşmışam ondan. Hə, ya hol böyük olur və yaxud da ki, holda yerləşim doğru olmur. Baxırsan ki, evin hündürlüyü, qəşəng, işıqlandırması normal, amma nəsə çatmır, nəsə yerində deyil. Bax, o nəsə elə odur. Təməl proseslərdən biridir. Funksionallıq yoxdur. Bir dənə mənim müşahidə elədiyim bir şey var da, Sovetin vaxtında tikilmiş bu binalar, hansı köhnə tikiliyində deyirik biz. Onlarda bir xüsusiyyət var. Deməli, yataq otağı tərəfdən gün çıxır, qonaq otağı tərəfdə batır. Düzdür, indi belə şeylər çox nadir hallarda rast gəlinir. Hə. Amma yəni okey, onlar nəsə bilirdilər ki, belə tikmişdilər də bunları. Da yəni burada indi bir dənə situasiya yarandı. İndi seçəndə hətta mən bir ara maraqlanırdım. Deyirlər ki, bax gör hansı tərəfədir, hansı bina hansı tərəfə baxır. O tərəfə baxırsa alma, bu tərəfə baxırsa alma. Belə bir ümumiyyətlə anlayış var. Siz ümumiyyətlə yeni tikiliyə baxanda deyə bilirsiniz, məsələn, buradan almağa dəyər, buradan almağa dəyməz. Binanın özünün tikintisində pəncərələridir, onların cəhətlərə baxan tərəfləri var da. Şimal tərəfə baxan, cənub tərəfə baxan. Bu bölgüləndirmə var ki, hansı ki, şimal tərəfə baxan tərəfə daha çox radiator qoyulur, daha çox isitmə sistemi qoyulur. Pəncərənin özünün həcminə görə, onun əslində belə deyim də sizə, işıqlandırma sayı hesablanmalıdır. Pəncərənin ümumi hündürlüyü, yerdən hündürlüyü, pəncərənin bir divarda tutduğu həcm və ədədi ümumiyyətlə evin işıqlandırmasına təsir edən amillərdən biridir. Amma onu kim hesablayır? Kim ona baxır? Kim nəzarət edir onu? Heç kəs demək olar ki, heç kəs onu nəzarət eləmir. Amma binanın ümumi, bəli, şimal tərəfə, cənub tərəfə baxmağı insanların xəstəliklərinin yaranmasına səbəb olan amillərdən biridir. Məsələn, bəli, hansı tərəfdəki şimal tərəfə düşür, orada məsələn xəstəliyi olan bu sümük ağrılarına, revmatizma xəstəliyindən əziyyət çəkən adamların orada çox vaxt keçirməsinə qarşısı alınmalıdır və yaxud da ki, yer istiqaməti dəyişdirilməlidir. Baxırsan ki, deyir ki, bir ev aldım, amma mənə düşmədi, ağrılarım artdı. Amma o ağrıların əslində artma səbəbinin elmi cəhətdən sübutu budur. Düşər-düşməməzlik deyil. Düzgünlük nəzərə alınmır da burada. Təbii ki, əlbəttə. O yataq otağı hansı tərəfə baxılmalıdır, salınmalıdır. Qonaq otağı hansı tərəfə salınmalıdır. Bunların hamısının bölgüsü var. Bunun hamısının standartı var. Bu da elə belə standartlar deyil. Biz istədiyimiz şəkildə hara istəyirik ora sala bilmərik. Deməli, faktiki olaraq biz şimal və ya da cənub istiqamətə baxan hər hansı bir yeni tikili alırıqsa, faktiki olaraq özümüzü düçar eləyirik, belə də deyim, xəstəliklərə faktiki olaraq. Həm mərtəbə sayı ora təsir eləyir. Məsələn, asması olan adamlar, sonra ürək xəstəliyindən əziyyət çəkən adamlar yüksək mərtəbədə qala bilməzlər. Yuxarı mərtəbə alınmamalıdır. Bunun həm belə hava baxımından, həm cəhət baxımından, həm də lift olmadığı təqdirdə, yəni ola bilər ki, bəzən işıqla təmin olunmur. Onun endirilməsi, xəstəliyi və s. yəni təcili yardımın ora müdaxiləsi filan, bunların hamısı nəzərə alınmalıdır. Yəni faktiki olaraq belə deyim də, gün işığı düzgün düşmədiyinə görə yaranan problemlərdir də. Mən düz başa düşürəm. Gün işığı normal düşmür, işıqlandırma doğru həyata keçirilmir. Şimal tərəfə düşən istiqamətlərə, yəni biz isitmə sistemləri deyirik də, oranın isitmə sistemi ilə digər otaqların eyni həcmli olmasına baxmayaraq, onların isitmə sistemi fərqli olmalıdır. Yəni amma biz nə edirik? Standart olaraq həyata keçirdirik. Məsələn, asması olan adamlar üçün yerə isti döşəmə olmaz. Niyə?
Çünki orada formaldehid deyilən bir maddə var ki, isti döşəmədə onlar buxarlanır və o asma xəstəliklərinə ümumiyyətlə pis təsir eləyir. Ümumiyyətlə, yəni belə götürəndə isti döşəmə bütün mənzil üçün nəzərdə tutulmayıb. Amma biz nə edirik? Hamısında kermaqranitin altına isti döşəmə verib deyirik ki, bu təmizlik üçün yaxşıdır, amma yaxşı deyil axı. Mən səhv eləmirəmsə, mən bilmirəm indi necə gedir proses. Mən xaricdə baxırdım, orada deməli yataq otaqlarına qətiyyən istipol vurmurlar. Yataq otaqlarında. Yatmağın qarşısını alır, yuxunun qarşısını alır. Bu necə olur? Qonaq otaqlarında olur, digər tərəflərdə olur, amma məhz o yerlərdə olmur yataq otağı. Bilirsiniz necədir? İqlim var da. Biz xarici ölkəyə baxırıq, deyirik ki, məsələn, Rusiyada çox tətbiq olunur, biz də tətbiq eləyək. Axı bizim iqlim şəraiti ilə onların iqlim şəraiti bir deyil. Biz onlarla birlikdə ayaqlaşa bilmərik. Onların insan faktoru olaraq, yəni belə deyək də, yaşam tərzi ilə bizimki bir deyil. Bunların məsələn yataq otağına niyə sala bilmirik biz? Salmamalıyıq daha doğrusu istipol. Ona görə ki, yuxunun birbaşa qarşısını alır. Ya bu isti ki altdan vurur. Olmaz. Yəni bu bir. İkinci də ki, xəstəliyin yaranma mənbəyindən biridir istipol. Olmaz. Mən yəni heç düşünmürdüm ki, bu belə xəstəlik yarada bilər bu. Bəli, fikir versəniz, məsələn, təbii ağac var, palıd, hansı ki yerə döşəmə kimi istifadə edirik. Onların heç biri istipola dözümlü deyil. Deyil. Hətta təbiət də yox deyir. Təbiət də yox deyir, bəli. Və onların heç biri dözümlü deyil. Ona görə ki, bir müddətdən sonra onların arasında quruma prosesi baş verir və arası çatlayır və çıxır aradan. Onu əvəz eləyirik biz nə ilə? Görüntü olaraq laminat. Laminat nədir? Laminat süni materialdır. Maraqlıdır. Biz indi o parket laminat mövzusuna qayıdarıq. Amma bu mənzilləri hansı ki təmir edirdiniz, onlara mən baxanda hər mənzildə bir fərqlilik görürdüm və yanaşmada biraz belə isti ton, sanki belə deyim, necə deyim sizə, bir özünə məxsus bir rahatlıq hiss edirdim. Yəni dizayn baxımı hər şey gözəldir, o rahatlıq var idi. Bunu siz belə deyim də müştərilərlə individual işləyərək də gəlisiz ona, yoxsa sadəcə olaraq sizin bir hazır belə deyim də bir şablon tipli işləriniz var, ona uyğun gedirsiniz? Mən deməzdim ki, şablon, çünki hər bir kəs individualdır və hər bir kəs üçün o doğmalığı yaratmaq üçün birinci psixoloq olmaq lazımdır. Müştərini hiss etmək qabiliyyəti, müştəri nə istəyir bunu bilmək lazımdır. Əslində müştəridən özəl olaraq soruşmağa ehtiyac yoxdur ki, sən hansı rəngləri sevirsən. Onunla danışıq prosesində o üzə çıxır. Hansı rəngləri sevdiyi, bəli, üzə çıxır. Onun yaşam tərzinə uyğun olaraq o rənglər seçilir. O ahəngdə olanda ideal bir şey alınır. Keçən dəfə mən bir ifadə işlətdim, çox xoşuna gəldi. O hansı ki biz mebel sifarişi verirdik müştərinin. Müştərinin dolabı var, hansı ki paltarlar yığılır, düzdür. O dolab bölgüləndirməsi müştərinin peşəsinə uyğun olmalıdır. Siz hansı peşə ilə məşğul olursunuzsa, o dolabın bölgüləndirməsi sizin peşəyə uyğun həyata keçirilməlidir. Bu qədər individual yanaşmaq lazımdır. Niyə? Çünki bizi kənar təsirlərdən, bizi kənar baxışlardan, bizi ümumiyyətlə doğma bir məkana çevirən öz qalamız hesab edirik də mənzilimizi. O qalanı həqiqətən də onlar üçün yararlı bir hala gətirmək, bax əsl döyüşdə qalibiyyət məncə odur. Çünki həqiqətən o mənzilin əslində proses olaraq başlanğıc və təhvil verilməsi müharibə prosesidir. Çünki ustalarla işləyib o prosesi başa çatdırmaq, xüsusən də rahat bir şəkildə başa çatdırmaq, deyilən bir vaxtda başa çatdırmaq bir özü bir qalibiyyətdir məncə. Əslində mən istədiyim ki, bu sizin elədiyiniz bir həm dizayner idi, həm də psixoloq yanaşmasıdır. Sanki ikisini birləşdirib bir yerdə bir iş görürsünüz onun. Usta məsələlərinə toxundunuz. Baxın, əslində çox insanın qarşılaşdığı bir məsələ var. Məsəl üçün bir usta ilə işləyir hansısa və yaxud da hansısa qeyri-professional belə deyim də, bilmir təbii ki bunu, insanlara müraciət edir, hansı ki oradan-buradan adamları yığır, nəsə bir şey eləmək istəyir, amma nəticədə aldığı onun olur, mən özüm keçmişəm bunu görürəm, baş ağrısı olur,
o ustaların dalınca qaçmaq olur, işin bitirilməməyi olur və ondan yaranan stres olur. Yəni bir-birinə qatılır, təmiz adamı o hövsələdən çıxardır. Bax bunu necə belə deyim də, nəsə bir həlli yolu varmı ki, belə deyim, həm qiymət baxımından acı gəlməsin insanlara, həm də ki bu problemləri həll edə bilsin. Nəsə bir metod uyguluyursunuz buna? O uşaqlıq travmalarından sonra məncə təmirdə yaranan travmalar ikinci yerə çıxmalıdır. Çünki həqiqətən də çox travmatik bir şeylər yaradır. Niyə yaradır? Çünki baxın, təsəvvür edin ki, müştəri ilə razılaşdırılıb, neçə müddət ərzində proses başlayır, sona çatır, dizayn bitir və sən usta ilə işləyirsən. Amma həmişə biz usta ilə təmin edə bilmirik. Bəzən müştəri deyir ki, mənim öz ustam var, o gəlsin işləsin. Bəli. Dizaynı birbaşa müdaxilə edib dəyişmə iqtidarında olan şəxsdir. Bunu belə eləsək daha yaxşı olar. Bilirsiniz niyə deyir? Çünki onun üçün rahat yoludur. Elədir. Dizaynerlə işləmək hər usta ilə axı rahat yol deyil. Çünki usta ilə dizaynerin arasında həmişə çaxnaşma olur. Bu bir şirkətin üzərindən olanda bunu yatızdırmaq olur. Amma kənardan gələn usta olanda bunların arasında həmişə savaş olur. Ortaq məxrəcə gələ bilmirlər. Niyə? Bir, ustanın bir rahatlığı var da, oradan çıxır ona görə. İkinci, onun təcrübəsi var. O bu tərəfdən, dizayner tərəfdən baxa bilmir. Əslində bu rəng niyə qoyulub bura? Sadə ver getsin də. Sadə vur getsin də. Məsələn, tutaq kerama qraniti deyirəm. Niyə düz istiqamətə vururuq? Eninə vurmaq daha rahatdır. Elə vuraq getsin də. Elə olmalı deyil. Axı sənə bu verilibsə, bunu da həyata keçirməlisən. Hə, bunun həlli yolu nədir? Həlli yolu daimi nəzarət. Ancaq nəzarət olunmalıdır. Mən o təcrübə olaraq, nə bilim, sahədə o suvaq vurmaqdan tutmuş kafe vurmağa qədər artıq proses belə deyək də gedib. Onların hamısına şahidlik etmiş, onların hamısına belə deyək də gözdən keçirmiş bir adam kimi deyirəm ki, ustaları nəzarətsiz qoyub indiki vəziyyətdə mümkün deyil ki, işin tam tapşırasan və sonda da gəlib təhvil alasan. Yəni o proses başlasa, yəqin ki, mən dünyada ən bəxtəvər adamlardan biri olacağam. Ümumiyyətlə belə bu, yəni belə deyim də, ustaların bilmirəm, qeyri-peşəkarlığından mı irəli gəlir, yoxsa belə baxanda peşəkardırlar, işlərini çox yaxşı görürlər, amma bu vaxtında təhvil verilmə məsələsi, digər məsələlər gəlib ortaya çıxanda aləm bir-birinə dəyir. Bizim 2 dənə problemimiz var ustalarla bağlı. Bir vaxt məsələsidir, bir də qeyri-peşəkarlıq. Bir usta, bir işin ustası ola bilər. Məsələn, malyar, yəni suvağı həyata keçirdən adam alçıpan vurmamalıdır. Bizdə problem odur ki, biz hər şeyə pul qazanmaq üçün hər şeyə qaçır. Mən bunu deyilirəm. Eləyə bilməzsən axı. Sən bir sahə üzrə mütəxəssis olmalısan. O çox sahəli mütəxəssislər, o deyir hər şey bilən, hər şey şunas. Hər şey şunas ustalardan biraz uzaq durmaq lazımdır. Hər şeyin öz mütəxəssisi var. O görməlidir, işini bitirib çıxmalıdır. Yəni yenə də deyirəm, orada da devrəyə nəzarət girir. Bitirdi, təhvil almamış digər ustanı salmaq olmaz. O biraz proses olaraq bilirsiniz nəyə oxşuyur? Onunla oynamaq lazımdır. Prosesin özü ilə oynamaq lazımdır. Ki orada bir nəticə əldə eləyəsən. Bax, son belə deyək də bir 10 ili götürsək də, ən çox Azərbaycanda belə deyim də hansı təmir üslubuna daha çox müraciət olunur? Yəni demirəm, individuallıq var təbii ki, hamısının içində, amma hansına doğru daha çox gedilir? Əvvəllər daha çox neoklassikaya, klassikaya üstünlük verilirdi. Amma indi demək olar ki, onlar sıradan çıxır. Klassika ümumiyyətlə demək olar ki, sıradan çıxıb. Neoklassikanın hardasa müəyyən tətbiq olunacaq məqamlar var. Buna da şərtlərdən biri də evin hündürlüyüdür, pəncərə hündürlüyüdür və s. və ilaxır. Bunlar önəmli faktorlardan biridir ki, hansı ki, üslub tətbiq olunmalıdır. Sən gedib baxırsan, deyir ki, məsələn, müştəri istəyə bilər ki, mən neoklassika istəyirəm. Amma sənin evinin hündürlüyü, evinin ümumiyyətlə həcmi buna imkan verir, kvadraturası imkan verir ki, sən neoklassika istəyirsən. Müştəri çox şey istəyə bilər.
Hündürlük ümumiyyətlə nə qədər olmalıdır ki, belə ideal istədiyin təmir edə biləsən? Məkandan asılı olaraq dəyişir, lokasiyadan asılı olaraq dəyişir. Bəzi məkanlarda 3.80-dir, bəzi məkanlarda 2 metr 80 santidir. Onu düşünün, biraz da yer qalxır, biraz da döşəmədən qalxır, yox, biraz yuxarıdan çox az minimal qalır. Amma ümumi üsluba gəlsək, indi hal-hazırda daha çox modern üsluba daha çox önəm verilir. Ümumiyyətlə Azərbaycanda bir üslubu tətbiq etmək mümkün deyil. Çünki ora o qədər müdaxilələr olur ki, üsluba aid olmayan lüstr qoymağa məcbur olursan, çünki müştərinin istəyidir və yaxud da ki, arzusudur. Hətta elə müştəri var idi ki, deyirdi, mən niyyət eləmişəm, bu lüstrdan istifadə etməliyəm. Uşaqlıq travması kimi. Uşaqlıq travması, hə, eyni ilə. Yəni, bir üslubu tətbiq eləmək mümkün deyil. Amma nəzərə alsaq ki, ümumiyyətlə, üslubun sadəliyi artdıqca onun işçilik qiyməti artır. Biz elə bilirik ki, klassik üsluba daha çox qiymətdə fərq eləyir. Modern eləsək daha az qiymət çıxacaq bizdə. Amma elə deyil. Əslində modern üslubda işçiliyin qiyməti artır. Çünki sənin divarların, sənin döşəmən, sənin tavanın o qədər ideal şəkildə olmalıdır ki, o sadəliyi gözləyə biləsən. Çünki modern üslubun özündə də çox açıq tonlardan istifadə olunur. O açıq tonda altda divarın altında nə haqq hesab varsa hamısını üzə çıxardır. Yəni hə, mən sizə başa düşdüm. Daha çox iş görülməlidir ki, bilinməsin də. Bəli, işçilik ideal səviyyədə olmalıdır. Məsələn, divarın özünün proses olaraq aboya hazırlanan, divar kağızına hazırlanan divarla emulsiyaya və yaxud da ki, boyaya hazırlanan divar eyni olmur. Proses olaraq eyni getmir bunlar. Bunlar fərqli üsullarla həyata keçirilir. Birdən-birə tutaq ki, mənzili sahibi gəlib deyir ki, mən aboy istifadə eləyəcəkdim. Birdən keçirsə boyaya, artıq orada problemlər başlayır baş qaldırmağa. Niyə? Çünki divar ona hazır deyil axı. O üsluba hazır deyil, o boyaya hazır deyil. Əvvəlcədən o, amma belə baxanda əvvəlcədən usta da olsa, usta da bilir axı ki, belə divar olmalı. Amma yox, bilir deyirəm, mən bizdə olubdu. Deyirik, bilir, sonradan başlayıblar təzədən işləməyə. Hə, düzdür, yox. Düzdür, mən də biz də qarşılaşmışıq elə hallarla. Evi ümumiyyətlə gözəlləşdirən 2 dənə amil var. Bir doğru rəng seçimi, bir də doğru işıqlandırma. Bir artıq işıqlandırma ilə çox gözəl bir mənzili məhv eləyə bilərsən. Doğru işıqlandırma ilə sadə bir mənzilə gözəllik qata bilərsən. Bu həmçində doğru seçilmiş rənglərə aiddir. Bu evin aurasına da təsir edən faktorlardır. İşıqlandırma və rəng. Elə rənglər var ki, həqiqətən də rəng seçir müştəri. Bəzən rəngi təyin eləyəndə rəng seçir. Diqqətli olsanız görəcəksiniz ki, əslində onun seçdiyi şuuraltı olaraq seçir onu. Bəzi rənglər var, deyirik ki, biz bunu sevmirik. Amma əsas gətirə bilmirik ki, niyə sevmirik? Bu bizim uşaqlıqda yaşadığımız travmadan da qaynaqlana bilir. Bu bizim uşaqlıqda sevmədiyimiz bir libasın əynimizə zorla geyindirilməsi və ya məcburiyyətdə qaldığımız, məcbur şəkildə etdiyimiz bir şeydən də qaynaqlana bilir. Siz düşünün ki, bir rənglə oynamaq, bir rəngi doğru seçmədikdə o insanda disfunksiya yaradır da, disbalans yaradır. Deyir ki, mən burada qala bilmirəm və ya bu rəngi sevmirəm. Yəni həqiqətən də çox çətin prosesdir. Mən hətta deyirəm hərdən ki, bu həkimlik peşəsi qədər çətindir. Cərrahi proses qədər çətindir. O sona qədərki proses var, hansı ki, başa çatdırırsan mənzildə, onun verdiyi xoşbəxtlik var və bir də o narazıçılıq var da ki, 6 aylıq, 1 illik o yaranmış əziyyətə üzünə baxa-baxa bəzən qalırsan ki, amma çox vaxt şükür ki, qalibiyyətlə nəticələnir. Yox, əslində belə baxanda ev təmir elədi ki, hamıda bir indi travma kimi görsənir, amma yəni faktiki olaraq yəni ideal bir şey də yoxdur. Da aydın məsələdir ki, nəsə çıxa bilər. Yəni o nüanslar da evin özündən də əlaqəli bir şeylərdir. Amma yenə də siz demiş o uşaqlıqda bu nə travmalarsa biz keçirmişiksə, hələ də indi ətrafımızda da formalaşdırır faktiki olaraq belə deyək. Bəli. Sərə xanım, baxın, okey, biz deyək ki, mənzildə belə bir şeylər var, belə bir deyəm, problemli tərəfləri də var, yaxşı tərəfləri də var, müsbət tərəfləri də var. Bunu bir qoyaq bir qırağa, biz mənzil istəmirik. İstəyirik həyət evi, nəsə biz həyət evi alaq və orada başlayaq öz istədiyimiz kimi layihələndirək, onu qəşəng tikək, düzəldək, belə ideal vəziyyətə salaq.
Bunun üçün bizə belə deyim də, harda seçməyimiz o torpaq sahəsini demirəm, amma evin tikilişi bir rol oynayacaq da, artıq burada istədiyimiz kimi bunu belə deyim də, layihələndirə bilərik də bunu. Təbii ki, layihələndirmək olur. Ümumiyyətlə belə deyim də sizə, bizim dərdimiz həyət evlərində nədir? Problemimiz nədir? Nədir? Hovuz salırıqsa, deyir qonşu görməsin. Kənar tərəfdən baxış olmasın. Sonra yay mətbəxi mənzildən o qədər kənarda tikilir ki, ora gedib gəlmək çətinləşir. Elə bir ki, ölü bir zona yaradırıq əslində, istifadəsiz bir şey eləyirik. Sonra yay mətbəxi boyda da çox vaxt banka balon saxlamaq üçün yer ayırırıq onlar üçün. Yəni o lazımlıdır bax. O lazımlıdır. O əsas faktorlardan düzdür biridir, amma yay mətbəxinin burada da yerləşim çox böyük bir rol oynayır. O yay mətbəxini salırıq çox vaxt görsənməyən bir yerə. Deyirik ki, bu ancaq yayda istifadə olunsun, amma yayda da istifadə olunmur. Yenə də görsən manqalı gətirdi, qoydu qapının ümumi həyətin ortasına başladı kabab bişirməyə. Çünki orada o bölgələndirmə prosesi var ha. Bax o addım sayı bayaq deyirdim. O addım sayı doğru hesablanmayanda atırıq biz tutaq ki, həyətdə çox ortalıqda durmasın, amma həyətdə çox ortalıqda durmasın da istifadəyə yararlı olsun da. Düzdür, o fərdi yaşayış evlərində nisbətən bu problemlər az olur. Amma burada da torpağın özünün quruluşu çox böyük rol oynayır. Bəzən görürsünüz nazik uzun olur. O zaman orada o bölgələndirmədə də koridorlara falan çox önəm verilir ki, o nazik uzun olmasın. Amma belə deyim də, bax, əgər sahə ideal sahədir də, təqribən belə bir ev tikmək ki, bir 4 nəfərlik bir ailə üçün də, əgər biz həyət evi tikiriksə, bizə neçə sot daha rahat olar, belə deyim də, siz istədiyiniz layihəni reallaşdırmaq üçün? Əslində, belə deyim də sizə, Bakının kəndlərində kanalizasiya sistemi olmadığı üçün çox vaxt şambo sistemindən istifadə olunur. Sonra su deposu üçün yer ayrılmalıdır. Bunları çox vaxt düzdür gizlin eləyirik. Yerin altında olunur, bəzən qarajın altında qoyuruq və s. və ilaxır. Amma ümumilikdə hardasa 6-10 sot arasında bir ərazi lazımdır bizə ki, biz o istədiyimiz və ya müştərinin istəyinə uyğun olaraq bir normal bir şey ortalığa çıxarda bilək. 6-10 sot. Ondan aşağı olduqda artıq ondan aşağı olduqda əslində sıxılmırıq. Necə proses olaraq olur? Məsələn, alt mərtəbənin həcmini az götürürük. Yuxarı mərtəbənin həcmini çox götürürük yataq otaqlarını. Elə bil ki, həm görüntü olaraq da yaxşı bir görüntü əldə etmək olur, həm də torpağın 2 mərtəbəli, bəli. Çünki normalda biz daha çox yataq otaqlarını ikinci mərtəbəyə salırıq ki, o az istifadə olunur, yalnız günün ikinci yarısından sonra çıxılan bir ərazidir. Ona görə yaxşı olur ki, birinci mərtəbədə daha çox ümumi cəmləşmək üçün qonaq otağını böyük götürək, sonra mətbəxi böyük götürək ki, orada vaxt keçirmək də rahat olsun. Rusiyada və digər ölkələrdə fikir verirəm. Onlar artıq 2 mərtəbəli və 3 mərtəbəli evlərin tikintisindən qaçırlar. Qaçırlar. Sanki bir mərtəbədə olsun hər şey, yəni yuxarı çıxmayım, düşməyim, əlavə mənə diskomfort yaradır deyə. Bizdə amma nə qədər çox mərtəbə olsa o qədər yaxşıdır, amma çoxunda görürəm ki, yuxarı mərtəbələr artıq demək istifadəsiz qalır. Bu məncə sevindirici bir şeydir. Əvvəllər bir 10 il bundan öncə heç inanın ki, bəzən adamlar var idi ki, yuxarı mərtəbəsində neçə dənə yataq otağı var sayını bilmir. Həqiqətən bu belə idi. Çünki istifadə olunmurdu axı. İnsan neçə mərtəbədir, yəni sən nə qədər yataq otağı əlavə saldıra bilərsən ki. Amma indi elə bil ki, o torpağın qədrini bilməyə başlamışıq, o ərazinin qədrini bilməyə başlamışıq. Geri bir dönəm keçib istifadə etməyəcəyimiz ərazini almırıq. Bu çox yaxşı bir şeydir. Bu həm belə deyək də binalar üçün də keçərlidir.
fərdi yaşayış evləri üçün də keçərlidir. Bu düzdür, bir tərəfdən bizim qonaqpərvərliyimizin azaldığının göstəricisidir. Amma bir tərəfdən də ərazi olaraq tutduğumuz yer, yəni biz nə qədər yer zəbt eləyirik. Eyni vaxtda neçə yerdə yata bilərsiniz? Eyni vaxtda nə qədər yerdə yata bilərsiniz? Ay sağ olun, eyni şəkildə. Ona görə kiçilmə gedir, doğrudur. Əvvəlki kimi deyil, kiçilmə gedir. Bunun amma yaxşı tərəfləri də var. Əslində mən sizə deyim ki, mən bu yaxınlarda bir dostumuzun bağ evində gördüm onu, o situasiyanı. Bir mərtəbə idi, çox xoşuma gəldi, çox rahat idi. Yəni faktiki olaraq elə qurulmuşdu ki, ardıcıllıqlar çox rahat hərəkət edə bilirdin, şey edə bilirdin. Hətta mən əvvəl fikirləşirdim ki, mütləq 2-3 mərtəbə eləmək lazımdır, amma görəndən sonra təmiz fikrim dəyişdi. Yəni şeylə bağlı, yəni belə də ola bilər. Xüsusən də yataq otaqlarından bir mərtəbəli fərdi yaşayışda, xüsusən də yataq otaqlarından birbaşa həyətə çıxışı təmin eləyəndə o bir başqa bir gözəllikdir, oradan da qatır. İnsan torpaqdan yaranıb və torpağa doğru getdiyini indi daha çox hiss eləyir. Ona görə ayağını yerdən qaldıracaq deyil, daha çox yerə yatacaq şəkildə tikillər daha çox dəbə minir. İndi hal-hazırda hansını belə deyim də, mənzili yoxsa həyət evini təmir eləmək daha rahatdır, daha tez başa gəlir və yaxud da daha ucuz başa gəlir? Fərdi yaşayış evlərində summa çox böyükdür. Məbləğ çoxdur, bəli. Çünki bizdə bir belə deyək də həyət evlərinin ümumiyyətlə işi bitmir ki. Buranı düzəldirsən, ora dağılır. Amma ümumilikdə götürəndə fundamental kosmetik tərəfdən götürəndə istəyir fərdi yaşayış evi olsun, istəyir zaten işi çətindir. Amma təbii ki, bina evlərində iş daha tez bitir. Daha tez, rahat bitirmək olur onu. Həyət evində əlin daha açıq olur da, yəni istədiyin belə deyim də manevrləri, memari düşüncələri eləmək olur da orada. Bəli, həyət evində əgər sıfırdan düzəldirsənsə, sıfırdan tikirsənsə, o daha rahat proses olaraq istədiyin kimi olur da artıq. Bəli. Siz düşünün ki, bu son dönəmlərdə bir həyət evi düzəldib verirdik. Deməli, yerləşim elədik hər bir şey qaydasında və təqdim eləyən prosesdə ev sahibi qayıtdı ki, bəs mən bağban kimi, yəni ağacımın dibini belləyəcəm, sonra dedi, lapatkamı hara qoyacam? Mənim üçün lapatka üçün də yer düzəldin də. Yəni o qədər əl yeri deyirik, əl damı deyirik. Bizim o hissəmiz yaralı yerimizdə qalıb, bəli, qalıb. Əslində pis deyil, olsa niyə də yox hə? Mən lapatkamı hara qoyacam? Adam biraz qaydanda həyət evinə əslində nəyə görə götürür? Əslində o hissi hiss eləmək üçün bizim uşaqlıq vaxtı keçirdiyimiz o hisslər, hansı ki indiki uşaqlar onu görmür, bilmir. Amma faktik olaraq bizim o hisslərimizi bizə qaytarır. Amma həyət evlərinin çoxunda da son dövrlərdə qarşılaşdığımız bir şey var. Statistik olaraq da çıxardığında baxsanız görəcəksiniz ki, baxmayaraq ki, bağ evi deyirlər, amma bağa əkdikləri ağaclar dekorativ ağaclardır, meyvə ağacları deyil. Ya mən də ondan soruşanda ki, səbəb nədir dedi, həyət bulaşır. Bütün nə vaxt baxsan yarpaq olur, xəzan olur, amma yəni bu tərəfi də var ki, elə bil ki, bir tərəfdən də bu dekorativ ağaclar elə bil təbii meyvə ağaclarını sıxışdırıb çıxardır. Bu da əslində pis bir münasibət. Mənim xoşuma gəlmir. Əslində mən də xoşuma gəlmir. Mən narazıyam elə şeyə. Əslində bəzi yerlərdə olar evin giriş hissəsində, amma yəni içəriyə də yoxdur da. Belə. Müsəllə xanım, mən təşəkkür edirəm sizə. Gəldiniz, bizi maarifləndirdiniz həqiqətən. Bəzi mənim suallarım da vardı, onları da belə deyim də cavabını tapdım. Biz yenə gözləyirik, çünki mövzu bitməyib hələ, uzun bu mövzudan danışmaq olar. Bir daha gəldiyiniz üçün, iştirak etdiyiniz üçün sizə təşəkkür edirik. Çox sağ olun. Minnətdaram Fuad bəy, təşəkkür edirəm. Bundan hətta serial çəkmək olar, çünki təmir prosesi bitməyən bir prosesdir deyərdim sizə. Amma çox istəyərdim ki, bunun ikinci hissəsində enerji ilə bağlı, mənzilin enerjisi, insanların enerjisi və bu enerjinin doğru paylanması ilə bağlı daha maarifləndirici bir veriliş olsun. İnşallah bizim izləyicilər bu mütləq bu verilişi qaçırmasınlar. Bu da maraqlı olacaqdır və hər bir insandan mən hansı ki izləyicilərinizdən, hansı ki izləyirlər, xahiş edəcəm ki, öz fikirlərini bildirsinlər. Ümumiyyətlə təmir vaxtı hansı problemlərlə qarşılaşıblar, necə həll ediblər bunu.
Bu da maraqlı olar. Gələn verilişimiz üçün də bir suallar toplamış olaraq təşəkkür edirik bir daha. Mən təşəkkür edirəm. Sağ olun.